Guys and I. Qəşəng çəkir amma. Əl elə. Gedə. Mən bunu hər zaman orada. Hazır aslan. Velo sürücü kanı. 20 manat. 20 manat. 20 manat. 20 manat hala. Bundan əlavə 20 manat. Bundan əlavə 4 dənə göz belə dəyişmə olur. 4 dənə də gözü var. Seymur dəyişir. Yaşıl, qırmızı, sarı. Göygöz ola bilsən ha? Göygöz də var. Bu nə be? O bir dənə yumurtalıqdır. Əsəbləşəndə elə bir balıcı şaxlar vurmasın. Maskalar. Nə ala? Antonda da yox, nə usta? Anda getdik. BMW.